Gəlib də Azərbaycandan Nabranda deməli maşın karteci ilə bir 5-6-7 dənə maşınlar bunu qoruyur. Niyə bunu qoruyur? Da özünün pulu var, ola bilər ki, qoruyar, lap 100 dənə maşın tutar. Məsələ odur ki, Azərbaycan polisi Azərbaycan vətəndaşının vergisi ilə, büdcəsi ilə, Azərbaycanın büdcəsi ilə maliyyələşən Azərbaycan polisi niyə onu qoruyur? Maşın kartecinin əvvəlində, sonra da arxasında, indi videonu görürsünüz siz, görəcəksiniz, onu qoruyur. Niyə? Çünki İlham Əliyevin bizneslərini idarə edən Qod Nisanovdur Rusiyada. Onun için İlham Əliyev üçün önəmli şəxsdir və dövlətin polisini də verir Qod Nisanova. O bir iş adamıdırsa, sıradan bir iş adamıdırsa, Azərbaycan polisi onu niyə qorumalıdır ki, hələ də Azərbaycanda. Həm mən bilirəm ki, Qod Nisanov Azərbaycan xalqının o qədər vətəndaşının evini yıxıb ki, burada indi şəhərlərdə bəzən İlham Əliyev trollarını göndərir, nə bilim Qod Nisanov trollarını göndərir ki, ay o iş adamıdır, xeyrxahdır, nə bilim büdcəyə pul yatırıbdır, nə bilim orduya pul yatırıbdır, yalansa onun gözünə girsin, heç birində yatırmır. Yatırmır. Sadəcə olaraq xalqa elə göstərirlər, xəbəri yayırlar, özlərinin 5-10 manat verib o saxta cib jurnalistlərinə verirlər, o saytlarında reklam edirlər, Instagramda və s.